Nəsimi rayon məhkəməsi seçkilərin monitoringi və demokratiyanın tədrisi mərkəzinin rəhbəri Anar Məmmədlinin barəsində seçilmiş həbs qəti imkan tədbirinin ev dustaqlığı ilə əvəz olunması barəsində vəsadətini təmin etməyib. Vəsadətə bugün hakim Rəşid Səmədovun sədirliyi ilə baxılıb. Vəkil Elçin Sadıqov məhkəmənin qərarının qanunsuz olduğunu bildirib. Qərardan apellyasiya şikayəti veriləcək. Məhkəmə bizim Anar Məmmədli barəsində seçilmiş həbs qəti imkan tədbirinin ev dustaqlığı və ya girovla əvəz olunması barədə vəsadətimizə baxdı bugün və təmin eləmədi bizim vəsadətimizi. Biz bu qərardan apellyasiya şikayəti verəcəyik. Hal-hazırda Bakı İstintaq Təhsilxanasında saxlanılır və saxlanma şəraitinə bağlı və rəftarlə bağlı hələ ki problem yoxdur. Qeyd edək ki, Anar Məmmədlinin barəsində dekabrın 16-sında Nəsimi məhkəməsində 3 ay həbs qəti imkan tədbiri seçilib. O, vergi ödənişindən yayınma, vəzifə səlahiyyətlərindən sui-istifadə, qanunsuz sahibkarlıqda ittiham edilir. Anar Məmmədli ittihamları təkzib edir. Cinayət işinin siyasi və təşkilatının 9 oktyabr prezident seçkilərinin monitoringi və seçkilərlə bağlı qiymətləndirmələrlə bağlı olduğunu hesab edir. Dekabrın 23-də Bakı Apellyasiya Məhkəməsi Anar Məmmədli barəsində 3 ay müddətinə həbs qəti imkan tədbirini qüvvədə saxlayıb. Amnesty International Anar Məmmədlini vicdan məhbusu kimi tanıyıb. Çoxsaylı beynəlxalq və yerli hüquq müdafiə təşkilatları Anar Məmmədlinin dərhal azadlığa buraxılması tələbi ilə bəyanatla çıxış edib. Dekabrın 24-də Amerika Dövlət Departamenti Anar Məmmədlinin dərhal azadlığa buraxılması barədə bəyanat yayıb.